Salam dəyərli insanlar, hər vaxtınız xeyir olsun. Bu video qarşınıza çıxdısa, bilin ki, qardaşlar ki var, özlərinə inkubator yığmaq istəyir, yəni yığmaq üçün. Avadanlıq tapa bilmir. Bax buyursun, avadanlıqlar, hər cür avadanlıq var. İstəyirsiniz tam avtomat avadanlıqlar olsun, istəyirsiniz yarı mexanik. Bax 100 yumurta üçün yığılan inkubatorlara sizə bir dənə fan lazımdır, iki lampa lazımdır, iki patron, bir dənə nəm ölçən və siz 3002 və yaxud da ki 3001 termostatdan istifadə edə bilərsiniz. Bu mexanikə aiddir. Bu cür termodatçiklər var, gəlib hansı ki nəmlə eyni yerdə paneldə həm nəmi göstərir, həm də istiliyi. Bu isə çevirmə mexanizmidir. Çox gözəl iş prinsipi var. İndi mən bunu yaxınlarda videosunu çəkib paylaşacağam iş prinsipi necə işləyir. Və bu buxar aparatıdır. Bu da onu üstündəki avtomatik nəmişliyi ayarlayan. Yəni bunlar ikisi bir yerdə satılır belə. Qiymətlə bağlı da gözəl insanlar. TikTokda bilirsiniz ki, qiymət demək olmur. Sizdən buradan nə gedir? Gördünüz, set xoşunuza gəldi. Burada çevirmə motorlar da var, cürbəcür razmerləri. Hazırda da əlimdə yoxdur. Burada məsələn, burada paketdə olan budur. Yəni əlimdə yoxdur da, indi hal-hazırda burada əlimdə yoxdur. Yəni sizə nə lazımdırsa inkubatora aid buyurub yaza bilərsiniz. Qiymət baxımından da qiymət deyə bilmirəm. Real alıcı, real istəyən şəxs, şəxsi də WhatsApp-dan da yaza bilər. Bioda WhatsApp nömrəm var və yaxud da ki şəxsidən istəmir heç nömrəsi düşsün. Şəxsidən bir mesaj atsın. Mən onun qarşılıq verəcəm. Yəni çoxdur, avadanlıqlarım çoxdur. Hazırda burada bir sürü avadanlıqlarım var. Yəni bax datçiklərdir. Sonra bax çevirmə motoru, bax belə bir şey var, çevirmə motoru böyüklərdən gətirilib. Balacalardan da var. Sonra bu arada yumurta kasetləri var. Yəni termostat bildiyin itə tökdü də yəni. Lampalardır, yeni gəlib bu sifarişlərim. Buyurub əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz.